Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ordusu bölmələrinin keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 40 yüksəkliyi, həmçinin kiçik Qafqaz Dağ silsiləsinin Qarabağ silsiləsi, Boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətə götürüb, bunu Azərbaycan Müdafiə Nazirliyi açıqlayıb. Hazırda bölmələrimiz tərəfindən əlverişli hədlərdə yeni mövqelərin qurulması və təminat yollarının çəkilməsi üzrə mühəndis işləri görülür, nazirlik vurğulayıb.